Beyləqan rayonunda 1978-ci il təvəllüdlü Vəli şəxsi münasibətlər zəminində yaranmış münaqişə zamanı bıçaqla xəsarət yetirərək Ramili öldürüb, keçmiş arvadı Sevdanı isə öldürməklə hədələyib. Vəli 1973-cü il təvəllüdlü Ramillə keçmiş arvadı Sevdanın arasında sevgi və intim münasibətlərin olmasında şübhələndiyi üçün qısqanclıq niyyəti ilə onu öldürmək qərarına gəlib. 23 dekabr 2022-ci ildə saat 15:49-da sərxoş vəziyyətdə Beyləqan şəhərinin qəsəbəsində yerləşən və keçmiş arvadı Sevdaya məxsus Aytac kompüter xidmətləri mərkəzinə gəlib, orada Sevdanın ünvanına təhqir və hədə xarakterli sözlər işlədib, bu zaman mərkəzin yerləşdiyi tikilinin pəncərəsindən Ramilin gəldiyini görüb, əvvəlcədən hazırlaşdığı cinayəti törətməyə şərait yarandığını düşünüb və ara kəsmə divarla ayrılmış otağa keçib. Ramil mərkəzə daxil olaraq güləş üzrə keçiriləcək idman yarışları üçün sifariş etdiyi diplomları Sevdadan götürən zaman Vəli onun binadan çölə çıxa bilməməsindən ötürü giriş qapısını bağlayıb. Özündə olan bıçaqla Ramilin qarın nahiyəsinə zərbə vurub. Lakin Ramil bu zərbədən yayına bilib. Vəli sağ əlində saxladığı bıçaqla onun boyun nahiyəsindən vurub. Ramil kəskin qan itirmə səbəbindən ölüb. Bundan sonra Vəli əsəbi halda Sevdanın yaxasından tutub və bıçağı əlində saxlayıb. O Sevdanı da öldürməklə hədələyib. İstintaq orqanı tərəfindən Vəlinin barəsində Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə və 134-cü öldürməklə və ya sağlamlığa ağır zərər vurmaqla hədələmə maddələri ilə ittiham elan edilib. Cinayət işi baxılması üçün Lənkəran Ağır Cinayətlər Məhkəməsinə göndərilib. İş hakim Əli Əliyevin sədrlik etdiyi kollegiyada araşdırılıb. Cinayət işi üzrə təqsirləndirilən şəxs qismində ifadə verən Vəli ittiham üzrə özünü təqsirli bilməyib. O bildirib ki, ibtidai araşdırma dövründə verdiyi ifadələrini təsdiq edir. Sevda mənim qeyri-rəsmi arvadım olub. Bir yerdə olmuşuq. Onunla hadisədən çox əvvəl boşansaq da bir yerdə yaşamışıq. Ramillə də yaxşı münasibətlərimiz olub. Bir yerdə məşq etmişik. Özüm Bakı şəhərində işləmişəm. Ay ərzində evə 1-2 dəfə gəlib dəymişəm. Nə lazımdırsa alıb Sevdaya verdikdən sonra geri qayıtmışam. Təqsirləndirilən şəxs qeyd edib ki, 2022-ci ilin dekabrın 10-u və ya 11-i yenə evə gəlib. O deyib, qapını döydüm, yoldaşım açdı. Evə daxil olduqda zirzəmidə səs eşitdim. Zirzəmiyə düşəndə Ramili orada gördüm. Əsəbləşərək orada onu döydüm. Ramil əlimdən çıxaraq qaçdı. Sonra yoldaşımla danışdım. Sevda ağlaya-ağlaya dedi ki, Ramil sənət üçün gəlib. Qızının işi ilə bağlı pulu alıb qaytarmağa kömək edəcək. Hadisənin səhəri Ramil mənə zəng vurub təhdid etdi. Mənim əlimi qolumu bağlayıb gözümün qabağında ailə uşağımı pis hərəkətlər edəcəyini bildirdi. Eyni zamanda özümü də bagaja basaraq başıma pis iş gətirəcəyini dedi. Təqsirlənən şəxsin sözlərinə görə Ramil onun qardaşı uşaqları Telman və Səlimlə də hədələyib. Bu sözlərindən sonra Ramilə sakitləşməyi bildirdim və telefonu söndürdüm. Sonra özüm Ramili yıxsam da cavab vermədi. 3-4 gün sonra Ramil məni yenidən zəng vurdu və Aqilin restoranı deyilən yerə çağırdı. Həmin və tanışım gildə idim. Ramilə oradan çıxanda zəng vuracağımı dedim. Tanışım gildən çıxıb ona zəng elədim. Ramil dedi ki, gəl səninlə işim var. Dedim, ora gəlməyəcəm. Görüş başqa vaxta qalsın. Sonra Ramilə geri yaxsam da yenə telefona cavab vermədi. Bu hadisədən sonra Ramilin qardaşı oğlu Səlim zəng elədi. Dedi ki, bu nə haqq hesabdır, qorxma, elə söz deyəcəm, görüşək, işim var. Ramil mənə deyib, sən onu niyə döymüsən, qardaşı ondan
harda görüşə biləcəyimizi soruşduqda, hazırda məşq keçdiyini, çıxanda görüşəcəyini bildirdi. Səlimin obyektinin qarşısına gəldim. Yaxınlıqda məktəbin həyətində söhbət etdik. Səlimin qardaşı Telman da ora gəldi. Soruşdular ki, Ramili nə səbəbə döymüşəm? Cavabda dedim ki, Ramil bacı dediyi adamın evində zirzəmidə nə gəzirdi? O mənə qardaş deyib, niyə belə hərəkət edib? Bu sözdən sonra onlar sustular. Onlar ra bu barədə heç kimə bildirməməyini, söhbəti bağlanmasını tapşırdım deyə təqsirləndirilən şəxs ifadəsində qeyd edib. Vəli qeyd edib ki, bundan xeyli sonra dekabrın 22-sində bir nömrəli məktəbin yanında yolda Ramillə qarşılaşıb. Orada da Ramili orada da Ramili məni təqdir edərək nəslimi söydü. Daha sonra məni yaşamağa qoymayacağını, itirəcəyini bildirərək təhdid etdi. Mən bu sözlərindən həyəcanlandım və yanıma yaxınlaşmamış evə qaçdım. Səhəri ad günüm olacağından evdə arvadımla məsləhətləşdik. Bazara gedərək bazarlıq etməyi qərarlaşdırdıq. Bu məqsədlə yoldaşımın işlədiyi yerə, kompüter kursuna gəldim. Ora gedərkən üstümdə bıçaq vardı. Həmin bıçağı Ramil məni hədələdiyindən özümü müdafiə məqsədilə almışdım. Yoldaşımla söhbət edən vaxt Ramil gəldi. Onun gəldiyini pəncərədən gördüm. Gizləndim ki, məni görməsin, çıxıb getsin. Lakin səsini eşidəndə özümü saxlaya bilmədim. Başım döndü. Özümü idarə edə bilmədim. Ramilə dedim ki, sən kimi hədələyirdin. Qapı açıq olduğundan qapını bağladım ki, içəridən səs getməsin. Həmin vaxt bıçaq əlimdə idi. Məqsədim Ramili qorxutmaq idi. Dedi ki, vaxt gələndə görəcəksən. Ramilin qarnına tərəf bıçaq attım. O çəkilərək bıçaqdan yayındı. Deyə təqsirləndirilən şəxs qeyd edib. Təqsirləri şəxsin sözlərinə görə bundan sonra Ramilə aralıdan bıçaq atıb ki, qorxub getsin. Amma bıçaq Ramilin boğazına dəydi. O çıxaraq maşına minərək getdi. İkinci zərbəni atanda dedim ki, yenə yayınır, qapıdan çıxaraq gedər. O isə yayına bilmədi. Ağzından qan gəldiyini görəndə bildim ki, bıçaq boğazına dəyib. Ramili öldürmək niyyətində olmuşam. Ondan aralı olduğundan bıçağı boğazına attım ki, bilsin əlimdə bıçaq var, qorxusun. Ramili öldürmək məqsədim olmayıb. Sonra nə baş verdiyini bilməmişəm, polisə könüllü təslim olmuşam. Təqsirlənən şəxs qeyd edib ki, hadisə günü evdən 250-300 qram araq içib. Hadisə zamanı isə arvadını öldürməklə hədələməyib. Yaxasından tutaraq dedim ki, öz həyatını da, mənim həyatımı da məhv etdin. Artıq dəqiq xatırlamadığım şəxslərdən eşitmişdim ki, Ramil arvadım Sevdanı hədələyib, onu sıxışdırıb. O mənim özümü də hədələmişdi. Başıma pis-pis işlər gətirəcəyini bildirmişdi. Məhkəmədən barəmdə rəhimli və ədalətli qərar qəbul etməsini xahiş edirəm deyə təqsirləndirilən şəxs ifadəsinə belə yekun vurub. İş üzrə zərər çəkmişin Ramilin hüququ varisi oğlu Vüqarın sözlərinə görə təqsirlənən şəxslə atasının arasında olan münasibətdən məlumatsızdır. Hazırda Gəncə şəhərində Azərbaycan Texnologiya Universitetində ali təhsil alıram, tələbəyəm. Buna görə də Gəncə şəhərində yaşayıram və tətillərdə Beyləqan şəhərinə gəlirəm. 23 dekabr 2022-ci ildə Gəncə şəhərində olan vaxt mobil telefonuma zəng gəldi və atamın ölüm xəbərini eşitdim. Beyləqan şəhərinə gəldikdə atamın təqsirləndirilən şəxs tərəfindən bıçaqlanaraq öldürüldüyünü öyrəndim. Təqsirləndirilənlə aramızda heç bir barışıq yoxdur, ondan şikayətçiyəm. Ona ömürlük cəza təyin edilməsini xahiş edirəm deyə zərər çəkmiş şəxsin hüququ varisi ifadəsini belə yekun vurub. Məhkəmənin hökmü ilə Vəli 11 il 6 ay müddətinə azadlıqdan məhrum edilib. Qeyd edək ki, şərti adla təqdim etdiyimiz Ramil güləş üzrə əməkdar məşqçidir. Dəfələrlə dünya çempionu olan Eldəniz Əzizovun
Qarabağın şəxsi məşqçisi olub. Bundan başqa 1-ci Qarabağ müharibəsinin qazisidir. Vətən müharibəsində də iştirak edib, ən qaynar döyüş nöqtələrində olub.